Yəni burada maraqlı deyil, kasıba nə oldu, infeksiya düşdü, nə oldu? Yəni ki, görə bilərsiniz ki, insanların kütləvi toplaşdığı bir ərazidir. Yəni ki, baxın da, hökumətin kasıblara verdiyi şey, dəyər. Koronavirus epidemiyasının Azərbaycanda aşkar edildiyi gündən bu yana müxtəlif tədbirlər həyata keçirilir. İctimai nəqliyyatda dezinfeksiya işləri aparılır, məktəblərdə dərslər, kütləvi tədbirlər təxirə salınıb. Amma bütün bu görülən tədbirlər fonunda bu epidemiyaya qarşı laqeyd münasibət sərgiləyənlər də var. Kanalımıza göndərilən bu videoda ünvanlı sosial yardım almaq üçün gələn insanlar arasında bu qoruyucu tədbirlərin görülmədiyi nümayiş etdirilir. Bir informasiya şeylərində kanallarında deyirlər ki, koronavirusuna görə müxtəlif rayonlara gedişlər dayanmışdı və kütləvi toplamaq qadağan olmuşdu. Halbuki ünvanlı sosial yardım alanlar üçün, verilən yardımlar üçün olunan yerdə, baxın, görə bilərsiniz, insanlar kütləvi formada toplaşıbdı. Yəni ki, burada heç bir infeksiyaya qarşı tədbir görülmübdü də, baxa bilərsiniz. Yəni burada maraqlı deyil, kasıba nə oldu, infeksiya düşdü, nə oldu? Yəni ki, görə bilərsiniz ki, insanların kütləvi toplaşdığı bir ərazidir. Yəni ki, baxın da, hökumətin kasıblara verdiyi şey, dəyər. Şəhid olan da kasıbın evladıdır, yəni infeksiyadan qırılmaq təhlükəsində olan da kasıbdır. Yəni burada heç bir tədbir görülmüyübdür. Yəni insanları kütləvi toplayıblar yardımlar verilmək üçün, yəni baxa bilərsiniz. Yəni, rayonlara deyirlər, gedən maşınlar dayandırılıbdır, toylar, yaslar dayandırılıbdır. Mən başa düşə bilmirəm, bəs bu kütləvi toplaşma nəyə deyilir? Bəs bu kütləvi toplaşma deyilmi? Baxın, Azərbaycan hakimiyyəti, görün, insanları nə vəziyyətə gətirib, 5-6 paçka makarondan ötürü düzüblər. Bax, infeksiya zat bunlar üçün maraqlı deyil. Baxın, hal-hazırda, baxın. Yəni, bunu spesialini mən çəkirəm ki, yəni ki, sübut üçün. Görürsünüz, ayaman bir karapka makaron veriləcək. Görürsünüz, insan talihi bunlar üçün, kasıbın talihi bunlar üçün maraqlı deyil. Şəhid olan da kasıbın evladıdır. Hər bir şey də kasıb üçün olar. İnfeksiyada bunlar üçün maraqlı deyil.